Media haqqında yeni qanun hazırlıq mərhələsindədir. Bu qanun prezidentin göstərişinə əsasən hazırlanır və Azərbaycan Respublikasında media sahəsində islahatların dərinləşdirilməsi haqqında fərmanda öz əksini tapıb. Yeni qanun layihəsindən gözləntilər və bu qanunun Azərbaycan mediasının inkişafında oynayacağı rol barədə müzakirələrimizi studiyamızın qonağı Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlu ilə davam etdirəcək. Xoş gəlmisiniz Rauf müəllim. Salam, xoş gördük. Rauf müəllim, Azərbaycanda bundan əvvəl də media haqqında qanunlar olmuşdu və bu qanunun yeni belə deyək qəbul olunacaq qanunun əvvəlki qanunlarda mövcud olan qanundan fərqi nə olacaq? Buyurun. İndi fəaliyyətdə olan hal-hazırda media kif haqqında Azərbaycan Respublikasının qanunu 1999-cu ildə qəbul olunub. O zamanlar üçün regionun, hətta Avropanın ən qabaqçıl media qanunlarından biri idi. Sovet dövründən çıxmış və media sektorunu yeniləməyə macal tapmamış Azərbaycan üçün bir gün doğmuşdu. Yəni, heç bir xüsusi icazə almadan qazet təsisi 7 gün ərzində sadəcə xəbərdarlıq edir. Bu, bizim üçün bir möcüzə idi. Və çox liberal, yumşaq bir qanunuydu və media üzərindən o vaxt üçün olan, bilirsiniz ki, 98-ci ildə yenicə götürülmüşdü senzura. Belə bir mühitdən sonra biz sanki bir informasiya cənnətindəydik. Amma orada nüanslar nədən ibarətdir? O zaman 99-cu ildə, yəni 22 il bundan əvvəl internet mediası, new media və sosial media belə deyildi. Sosial media heç yox idi. Facebook və Twitter ümumiyyətlə yox idi. Və new media vahidləri isə yeni-yeni yaranırdı. Və bütün dominantlıq radio, televiziya və qəzetlərin üzərində idi. Və bu qanun, hal-hazırda da mövcud olan bu qanun, informasiya məkanını tənzimləyə bilirdi. İndi isə vəziyyət dəyişib. Azərbaycan daha dərin islahat prosesinə girib. Qanunverici hakimiyyət, icra hakimiyyəti, siyasi hakimiyyət, hər biri islah prosesini həyata keçirir və hər biri də böyük bir deməli, proseslərlə müşahidə olunur. İstifalar, kadr dəyişiklikləri, yenilənmələr və s. Köklü bir dəyişiklikdir. İki sahə qalıb, məhkəmə hakimiyyəti və dördüncü hakimiyyət ki, onlar mütləq islah prosesindən keçməlidir. 2019-cu ildə Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin Azərbaycanda apardığı islahat prosesi nəhayət deməli, media sahəsində də çatıb. Bax, bu qanunun yeni yaranma fəlsəfəsi bundan ibarət. İnformasiya sektorunu, Azərbaycanın informasiya sahəsini tənzimləyəcək yeni çağdaş, yeni çağırışlara cavab verən digər hakimiyyət qollarının və digər istiqamətlərin islahatından sonra o tələblərə cavab verə biləcək bir qanun ortaya qoyulmalıdır. Mənim bildiyim üzrə və hal-hazırda prezidentin fərmanı ilə yaradılmış Media İnkişaf Agentliyi, ekspertlər qrupu bu qanunun üzərində işləyirlər. Biz, deməli, redaktorlar olaraq bir neçə gün əvvəl o qanunun ilkin müzakirəsini keçirmişik. Yəni, məlumatlı şəxslərdən biriyəm və demək olar ki, sürətli, amma effektli müzakirəsini həyata keçirmişik və bənd-bənd hamısını təhlil etmişik və ümid edirəm ki, yeni qanun bir sıra köhnə qanunumuzda olmayan məqamlara cavab verəcək. Xüsusilə də hal-hazırda dominantlığı təşkil edən internet mediası ilə bağlı konkret olaraq həm təsviri, həm hüquqi əsasları verə biləcək cəmiyyətə, jurnalistlərə və s. Bizim hal-hazırda qanunumuzda internet mediasının statusu yoxdur. Yəni, qeyri-müəyyən, düzdür. Qanunun 3-cü bəndinə sonradan düzəlişlər olunub və oraya kiv nədir sualına cavab verərək internet üzərindən yayılan mətbuat da daxil, amma təsvir yoxdur, hüquqi statuslar yoxdur. İnternet mediasında işləyən jurnalistlərin statusu yoxdur. Belə baxanda, çox dərinə gedəndə, məsələn, internet mediası demək olar ki, bu qanunun, 99-cu ildəki qanunun boşluğunun ortasında fəaliyyət göstərir. Xüsusilə nəzərə alsaq ki, indi artıq xəbər istehsalçısı olaraq sosial media
deməli, böyük bir pay icra etməkdədir. Və sosial mediada səhifə yaratmış elə bir şəxsi insanlar var ki, onların xəbər istehsalı bəzi agentlikləri və bəzən də medianı üstələyir. Bütün bu nüansları indiki ana və ya yaxın gələcəyə aid çağırışları nəzərə alaraq bu qanunun yenilənməsi olduqca mühümdür. Bizim media sahəsində çoxsaylı problemlər var əlbəttə ki. Və bir sıra görünməyən problemlər də 44 günlük vətən müharibəsi dövründə ortaya çıxdı. Məsələn, informasiya təhlükəsizliyi məsələsi. Məsələn, informasiya təxribatlarının önlənməsi məsələsi. Məlum oldu ki, burada boşluq var. Düşmən bu boşluqlardan istifadə edərək bizim informasiya sahəsinin zirehlərini dələ bilir, oradan xəbər keçirə bilir, daxili auditoriyanı media termini ilə desək, qıcıqlandıra, yönəldə, məyus edə və s. deməli, onlarda müəyyən hissləri yükləyə bilir. Bu, olduqca mühüm bir məsələdir. Bu nəzərə alınıb mı? Əlbəttə ki, bunu da nəzərə almaq üçün çalışmalar var. Biz də müəyyən təkliflər verdik müzakirə müddətində və xarici mediyadan xüsusilə də konkret olaraq hansısa bir dövlətin bizə düşmən münasibəti bəsləyən resurslarından məlumatların alınması, tirajlanması, istifadə edilməsi, onun bu əyə başqa şəkildə dəyişdirilərək Azərbaycan ictimaiyyətinə ötürülməsinin özü bir düşmən əlamət, deməli, hərəkətdir. Bütün bunların hamısı nəzərə alınmalıdır və bizim zəif nöqtələrimizdən biri də reklam haqqında qanunun tələblərə cavab verməməsidir və bundan çıxış eləyərək KİF haqqında qanunun, kütləvi informasiya vasitələri haqqında qanunun şərt və standartlarını yuxarı qaldıraraq reklam haqqında qanunun da dəyişdirilməsi və indiki çağa uyğun olması və Azərbaycanda keyfiyyətli medianın qurulması üçün bir baza rolunu oynaması istiqamətində işlər aparılır. Mən media deməli, inkişafı agentliyinin rəhbərliyi ilə də rəhbəri hörmətli Əhməd İsmailovla da görüşmüşəm iki dəfə. Bu məsələlərin hamısını müzakirə etmişik. Dövlət, biz bilirik ki, artıq əminik ki, səmimi şəkildə bu sektorun güclənməsini istəyir. Çünki dövlətimiz müharibə müddətində də gördü ki, informasiya müharibələrində Azərbaycanın kütləvi informasiya vasitələri, komponentləri nə qədər güclü olsa, nə qədər ictimai rəyə çatımlı olsa, nə qədər ictimai rəydə etimad göstərilsə onlara, o qədər əhalinin və informasiya müharibəsində dövlətin şansları böyük olur. Bizə qarşı böyük bir, xüsusilə də rus dilli, ingilis dilli və s. informasiya məkanlarında böyük bir informasiya təzyiqi var düşmən tərəfindən. Onlar bunu illərdir təşkil edə bilir. Biz 2020-ci ildə vətən müharibəsində bu böyük informasiya təzyiqini yalnız Azərbaycan Respublikası Prezidentinin xüsusi qabiliyyəti hesabına həyata keçirə bilirik. Bizim informasiya vahidlərimiz o təzyiqə davam gətirmədi. Əgər Prezident önə çıxaraq o informasiya müharibəsində 27 ya 26 media vahidinə müsahibə verməsəydi, Rus və İngiliz Türk dillərində bu müsahibələr böyük megativilərin auditoriyasında yayılmasaydı, mən o informasiya müharibəsinin bizim üzərimizdən aparılmasının uğur qazana biləcəyini düşünmürəm. Amma biz yediyimiz kimi zəif və güclü nöqtələrimizi gördük. Amma hər dəfə ölkənin prezidenti çıxıb qeyri-müharibə, qeyri-savaş dönəmində ölkəsinin informasiya müharibəsinə cavab verməli deyil ki. Yəni, biz bəs nədən ötürüyük və informasiya vahidləri nədən ötürüdü? Bunun üçün də lazımdır ki, güclü və keyfiyyətli informasiya xidməti göstərən kivlər, qəzetlər, saytlar, televiziyalar, internet televiziyalar olsun. Yeri gəlmişkən, bax, bu qanunun və onun deməli, istiqamətlərində digər qanunların, difamasiya haqqında qanunun, sonra dediyimiz kimi reklam haqqında qanunun, informasiya, informasiyalaşdırma və informasiya təhlükəsizliyi haqqında qanunun yenidən formatlaşması olduqca mühümdür. Çünki biz istəyirik ki, və dövlətimiz də istəyir ki, Azərbaycanda güclü bir media segmenti olsun. Bu media segmenti üzr istəyirəm, tamamlayıram. Müharib, deməli, informasiya məkanı özü də vətəndir. Onun da konkret sərhədləri var. Onun ordusu var. Onun əskərləri var. Söz əskərləri var. Onun media kapitanları və s. var. Biz bu artıq gördük ki, bu
bizim bir taleyimizdi. Biz savaşarak millet olarak öz torpaqlarımızı aldıqsa, biz bunun sonrasında bu təzyiqə həm Avropadan gələn erməniperest qüvvələrin, Xristiyan klubu ölkələrinin, həm ermənilərin özünün, həm də rus dilli məkanda olaraq simpatiya bəsləyən nəhəng media quruluşlarının təzyiqinə davam gətirməli və o qızcıqları daxili auditoriyaya buraxmamalıyıq. Onun üçün də biz güclü olmalıyıq. Güclü olmamız üçün qanunlarımız bir mənalı olmalıdır. Düzürüst olmalıdır və keyfiyyəti artırma istiqamətinə xidmət eləməlidir. Yəni, Rauf müəllim, bu yeni qanun layihəsi siz dediklərinizi təmin edə biləcək mi? Yəni, Azərbaycanın yəni, güclü informasiya məkanı yarada biləcək mi? Əminəm ki, böyük bir başlanğıc olacaqdır. Mən buna əminəm. Hələ ki, bu dəqiqə elə bir keyfiyyətli bir dəyişim yoxdur. Keçid mərhələsindəyik biz. Deməli, islah olunma, islahat prosesinə start verilibdir. Amma əminəm ki, yeni qanun və onun ardınca gələn siyasət, siyasi iradə Azərbaycan mediasının standartlarını yüksəldəcək. Biz keyfiyyətli informasiya xidməti vermək məcburiyyətindəyik. Çünki dövr, zaman, rəqabət şərtləri onu tələb edir. Yeni qanunda köhnə qanundan, köhnə deyərkən indiki qanundan, deməli, açıq qalan məqamlar nəzərə alınır. Amma tam əhatə edəcəkmi? Bunu demək mümkün deyil. Təkmilləşdirəcəyik. Necə ki, bizim indiki media haqqında qanuna 2001-ci ildə, 2002-ci ildə, 14-cü ildə, 15-ci ildə, 17-ci ildə səhv eləmirəm. Bir neçə dəfə dəyişikliklər olub. Zaman, dövr dəyişdikcə onların deməli, əlavələri, bir sıra yeniləşmələr, müasirləşdirmələr, cəhdləri olub. Amma indi yenidən bu təşəbbüs göstərdi prezidentin sərəncamı ilə. Artıq bir ay getdi. O sərəncamın yerdə qalıb iki ay müddətində Nazirlər Kabineti və Media İnkişafı Agentliyi bu qanunu hazırlamalıdır. Qanunun hazırlanmasından, həyata tətbiq olunmasından irəli gələn bütün məsələlər həll olunmalıdır və Azərbaycan məkanına yeni bir qanunla, yeni bir update, yenilənmə mediaya, informasiya məkanında verilməlidir. Bu hamımız üçün çox önəmli, çox mühümdür və xüsusilə də sosial media nüansları burada nəzərə alınmalı. Xüsusilə yeni bir trend olan internet televiziyaları nəzərə alınmalı. Mən bilə-bilə bu telefonu bu masanın üstünə qoydum. Bütün layihələr indən sonra bax, bu paralel ekrana istinad edir. Bu kiçik ekrana. Biz bir otaqda oturaraq 7-8 dost, indiki şərtlərə uyğun olaraq 5 nəfərlə, divardan televizor ekranı asılar. Saatlar keçər, biz ora baxmarıq, məsələn. Amma hər kəs 10 dəqiqədən bir, ya 5 dəqiqədən bir öz telefonun efirini başlaya baxacaq. Bax, bütün menecerlər onu düşünməlidir ki, bütün gözlər hamısı telefonlardadır. Layihələr ona istinad eləməlidir. O cümlədən də internet televiziyası və YouTube platformasında, Face və başqa platformada fəaliyyət göstərən televiziyalar, o cümlədən bu cür milli televiziyaların oradakı segmentlərinin yaradılması hamısı o qanunvericilikdə nəzərə alınmalıdır və demək olar ki, alınıb bu istiqamətdə də təkliflərimizi vermişik. Rauf müəllim, siz qeyd elədiniz ki, yeni qanun layihəsini artıq nəzərdən keçirmişik. Çap mediası ilə bağlı hər hansı bir müddəa nəzərdə tutulub mu yeni qanun? Çünki çap mediası ya az oxunur, ya ümumiyyətlə oxunmur. Bununla bağlı, çap mediası özünün deməli, böhranlı vəziyyətini keçirir. Əvvəl prezidentin qurduğu kitləvi informasiya vasitələrində dövlət dəstəyi fondu bu müddət ərzində fəaliyyət göstərməsəydi, Azərbaycan Respublikasının prezidenti büdcədən qazetlərə, çap mediasına pul ayırmasaydı, indi Azərbaycanın çap mediası demək olar ki, yox idi. Çünki çox bahalı və gəliri az olan bir sahədir. İnternet mediası çox rahatdır, çox sadədir. Bir neçə bilgisayarla və bir neçə fərdlə bunu həyata keçirmək olur. O cümlədən, məsələn, Wikileaks saytı vasitəsilə belə məlum oldu ki, bir kiçik otaqdan dünyanı belə dəyişdirmək olur. Amma çap mediası belə deyil. Azərbaycan çap mediasının deməli, çap mediası üçün indiki qanun. Baza olaraq çap mediası götürülüb. Amma buna baxmayaraq, o qanun bu medianı tənzimləyə bilmədi, qoruya bilmədi. Biz obyektiv, subyektiv səbəblərdən böhrana girdik çap mediası olaraq. Amma bu qanunda o böhrandan çıxış üçün və Azərbaycanda nəhayət
standartlara uyğun bir qəzetlərin çıxması üçün müəyyən məqamlar, nüanslar var. Mən bunların hamısını açıqlaya bilmərəm, çünki müzakirə üçün açıq deyil. Bu, daxili müzakirə üçünüydü. Redaktorların 11 ya 12 qəzet redaktorunun iştirakı ilə müzakirə getdi. O yəqin ki, layihə müzakirəyə təqdim olunacaq. Orada da təkliflər olunacaq, müqayisələr olunacaq, tənqidlər olunacaq. Və biz qərara gəldik ki, parlamentdə, deməli, oxunuşlarda, mərhələ-mərhələ oxunuşlarda biz də iştirak eləyək redaktorlar. Və orada ola bilər ki, hansısa millət vəkilinin xoşuna gəlmədi. Hansısa kimsə, hansısa bir, belə deyək, bir şəxs orada, deməli, lobbiçilik qurdu millət vəkillərindən xahiş edir ki, bu maddələri buraxma, çünki orada çoxlu sayda azadlıq istiqamətində deməli, müddələr var. Kimisə xoşuna gəlməyə bilər. Ona görə biz özümüz də orada iştirak edib, o qanunun keçməsi üçün və daha təkmil, daha çağdaş olması üçün əlimizdən gələn hər şeyi edəcəyik. Və əsas məsələ təbii ki, çap mediasının Azərbaycanda qorunması, kökünün kəsilməsinə imkan verilməməsidir. Bunun üçün də bir sıra mənim özümün də özəl təkliflərim var, bir sıra hazırlanmış qrup təklifləri var, Mətbuat Şurasının vaxtı ilə bilirəm ki, hazırladığı təklifləri var. Hamımız əl birliyi ilə çalışacaq ki, Azərbaycanda çap mediası, yazılı mətbuat bir tarix olmasın, tarixin davamı olsun. Rauf müəllim, bizdə olan məlumata görə jurnalistlərə yeni qanuna əsasən jurnalistlərə xüsusi kartlar veriləcək. Hətta rəngini də deyirlər, qırmızı kart, yaşıl kart. Yəni, bax, bu kartların verilməsi, xüsusi kartların verilməsi reket jurnalistikasının, dırnaqarası reket jurnalistlərin qarşısını ala biləcəkmi bu kartlar? Reket jurnalistləri Azərbaycan mətbuatının bəlasıdır. 20 mindən çox jurnalist olmayan, amma jurnalist vəsiqəsi daşıyan bəzi rəqəmlərə görə 25 mindir. Şəxs var. Rəqəmi görürsünüzmü? Üst-üstə götürəndə bir neçə min gerçək jurnalist var, amma onların sayından 2 dəfə, 3 dəfə, bəzi hallarda 4 dəfə artıq jurnalist vəsiqəsi daşıyan deməli şəxslər var. Heç dəxli olmayan adamla bu yaxınlarda biri ilə də mən rastlaşdım. Dedim ki, gənc bir xanım, dedim, qızım məni tanıyırsan mı? Dedim, yox. Heç sizi görməmişim. Deyirəm, 32 ildir mətbuatdayım. Siz də mətbuatdasınızsa, jurnalistikadasınızsa tanımalısınız. Məlum oldu jurnalist deyil, məlum oldu heç bir təhsili yoxdur. Heç bir təhsili, heç bir qəzetdən xəbəri yoxdur və s. Sadəcə müəssisələrə gəlir, çəkir, qorxudur, sonra hansısa tələb əsasında o çəkdiklərini silir. Əlində bir kamera gəzir. Yəni, bunların qarşısını almanın ən müxtəlif yollarını axtardıq biz illərlə. Hüquq mühafizə orqanları ilə bərabər İşlədik, çalışdıq, amma yolunu almaq olmur. Vahid kart sisteminə keçid, bəlkə də nisbətən yeriyə doğru yarım addım sayıla bilər. Amma və lakin, bu bəladan xilas olmağın ən effektli yollarından biri kimi görünür. Vahid kart sisteminə keçid və mən bunu təqdir edirəm və mən bunun tərəfindəyəm. Çünki bizim adımız bir abru olur. Azərbaycan mediasının, Azərbaycan televiziyalarının, yəni jurnalist adına, o müqəddəs ada, o zəhmətkeş ada aid nə varsa hamısı ləkələnir. Nədir, nədir? 20 min adam başqa bir yer tapmır, gəlir bu sahəyə və başlayır oradan qanunsuz cinayət əməli eləyərək pul qazanmaq təşəbbüsü göstərməyə. O kartların, vahid kartların verilməsi, biləsiniz ki, bu Türkiyədə də var, önəmlidir. Biz bunu da müzakirə etmişik. Hətta təkliflər elədik ki, jurnalist kartları ki, vahid kartlara keçiriləcək, Türkiyədəki kimi bir sıra özündə güzəşləri əhatə edəsin. Nəqliyyat məsələn, əvvəllər də olmuşdu bir zamanda, pulsuz olsun. Təyyarə biletləri, Türkiyədə olduğu kimi müəyyən güzəşlər həyata keçirilsin. Muzeylərə giriş, mən yeni müsavatın kartı ilə Barcelona'da muzeylərə girmişəm. İtaliyada muzeylərə girmişəm. Pulsuz. Pres yazılan bütün kartlar pulsuzdur. Türkiyədə gedin, Qafalı sarnıçdan tutmuş İstanbul'da, yeraltı sarnıçdan tutmuş, bütün müzeylərə gedin, gedin, Azərbaycandan apardığınız pres kartı göstərin, müzeylər pulsuzdur. Burada da o güzəşlər olsa, bu həm də stimullaşdırma deməkdir. İl ərzində böləndə redaksiyalara müəyyən bir güzəşlərin olunması deməkdir. Bu baxımdan da çox önəmlidir. Mən hesab edirəm ki, bu da mühümdür, lazımdır. Təşəkkür edirəm, Rauf. Mən təşəkkür edirəm, sağ olun.
Qonağımız yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlu idi. Biz hazırlıq mərhələsində olan yeni media haqqında qanunu və bu qanunun qəbul olunacağı təqdirdə Azərbaycan mediasını gözləyən üstünlüklərdən danışırdıq. Görüşənədək.